Kürdəmirdə yanacaq dolduran maşın qəzaya düşüb, xoşbəxtlikdən partlayış baş verməsə də, amma maşına ciddi ziyan dəyib. Bakı-Qazax yolunun 177-ci kilometrliyində Kürdəmirin Ərşəli kəndindən keçən hissəsində rayon sakini 69 yaşlı Əvəz Nəsibov KAMAZ markalı avtomobillə Kürdəmir istiqamətində hərəkətdə olub. Bu zaman arxadan gələn 25 yaşlı Abşeron rayon sakini Azər Həbibovun idarə etdiyi yanacaqla dolu yük maşını KAMAZ-a çırpılıb. Nəticədə KAMAZ-ın sürücüsü Əvəz Nəsibov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Onu da qeyd edək ki, xoşbəxtlikdən yanacaq daşıyan maşında partlayış baş verməyib. Hadisə yerinə dərhal dövlət yol polisi əməkdaşları gəlib və hadisənin səbəbləri araşdırılır.